Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Canlı yayımda mən, Natiq Əlov. Bugün sizlə mühüm bir məsələni, maraqlı bir mövzunu müzakirə edəcəyik. Bu canlı yayım, xatırladım ki, Azadlıq qəzetinin Facebook səhifəsində və yeni yaratdığımız YouTube kanalında nümayiş olunur. Mən indi həmin kanalı da şərh bölməsində paylaşacağım və sizdən rica edirəm ki, bu yeni kanalın tanıdılması üçün bizə dəstək verin. Bildiyimiz kimi, Azərbaycanda bizim bir çox insanlarımız, vətəndaşlarımız hələ ki Facebook-dan yox, ancaq YouTube-dan istifadə edirlər. O adamlar üçün çox vacibdir bizim yeni kanalımızı tanısınlar. Çünki bu kanal yeni yaranıb, canlı yayınlarımız yalnız oradan gedir. Amma başqa YouTube materiallarımız, başqa video materiallarımızı biz Azadlıq qəzetinin həmişə sizin izlədiyiniz kanalına yükləyirik. Oradan sonra baxa bilərsiniz. Amma canlı yayımlar məhz yeni yaratdığımız YouTube kanalındadır. Mən indi onu şərh bölməsində paylaşdım. Və sizdən də xahiş edirəm ki, kim abunə deyilsə o kanala, əgər əlbəttə ki lazım bilirsə, abunə olsun, dostlarını önənsin. Eyni zamanda bu yayımı da çox xahiş edirəm ki, dostlarınızla paylaşasınız. Müzakirəmiz davam edir və mənim bəzi sözlərim var bu islahat şovusu ilə bağlı. Onları bildirəcəm, sizin diqqətinizə çatdıracağım. Daha sonra isə sizin imkanınız olacaq ki, bizim efirə zəng edib siz də öz fikirlərinizi bildirəsiniz. Eyni zamanda hər iki yerdə, YouTube-da və Facebook-da mövzu ilə bağlı şərhlərinizi yazın, müzakirə aparın, mənim nə deməyimlə asılı olmayaraq. Amma çox xahiş edirəm məni və bizim bu efirimizi bəyənən və bəyənməyən hər kəsdən ki, şərhlərimizdə fikirlərimizi ifadə edərkən maksimum etik normaları qoruyaq. Hər kim olur olsun, kimin ünvanı olur olsun, çalışaq ki, etikadan kənar ifadələr işlətməyək. Bura bizim evimizdir, bura bir ictimai yerdir. Çalışaq ki, öz fikirlərimizi Azərbaycan dilinin və bizim birgə yaşayışımızın imkan verdiyi çərçivələr içərisində ifadə edək. Buna məncə bizim hamımızın qabiliyyəti çatar. Efirdə bizim nömrəmizi də görürsünüz, birazdan siz zəng edib öz sözünüzü də deyə bilərsiniz. Mən onların hamısını cavabını almağa çalışacağım. Mövzumuz, söhbət hakimiyyətin islahatlara başlaması ilə bağlı ictimai rəyə ötürülən fikirlərlə bağlıdır ki, bu islahatlar doğrudan mı var? Doğrudan mı İlham Əliyev artıq papağın barışına fikirləşib, xalqa jestlər etməyə başlayıb, xalqın halına yanmağa başlayıb və biz buna inanmalı və dəstəkləməliyik. Bunu gəlin müzakirə edək. Mənim fikirlərim Quran ayəsi deyil, mən öz bildiyim, öz qəbul etdiyim analizləri sizin diqqətinizə çatdıracağım, müəyyən informasiyaları, təhlilləri sizlə bölüşəcəm. Siz də öz fikirlərinizi yazın və yaxud da deyin. Bildiyiniz kimi, yanvarın 19-undan Azərbaycanda yeni bir ictimai siyasi vəziyyət yaranır. Uzun illər idi ki, Azərbaycan hakimiyyəti xalqımızı susturmuşdu, onun müqavimətin qırdığını zənn edirdi və meydanlarda ancaq fədakar bir neçə min, 10 min civarında müxalifətçilər qalmışdı. Onlar bütün məsələlərə etiraz edirdilər, mitinglər keçirdirdilər, müxtəlif tədbirlər keçirdirdilər, həbs olunurdular. Amma bunlar hakimiyyətə təsir göstərmirdi. Hakimiyyət onlarla hesablaşmırdı, deyirdi bu ancaq Əli Kərimlinin qohumlarıdır, bir olucu insandır. Öz bildiyini edirdi və günlərin biri bir günü yetişdi ki, Azərbaycan xalqı meydanlara çıxaraq və meydanlardan kənarda olanlarla, bax bu virtual meydanda, virtual məkanda öz hiddətin, öz ürək sözün, öz tələblərin səsləndirməyə başladı və bu mütəşəkkillik o səviyyədə oldu ki, Azərbaycan hakimiyyəti onu eşitməyə bilmədi. Və biz bunun real nəticələrin, real əlamətlərin hər gün nümayiş etdiririk. İstər şəhid ailələrinə uzun müddətdən sonra kompensasiyanın verilməsini götürək, istər şəhid ailələri ilə İlham Əliyevin görüşünü götürək, bir neçə siyasi fəala yenidən başladılmış cinayət işin ləğv edilməsini və onların azadlığa buraxılmasını götürək. Artıq bildiyiniz kimi, yanvardan bəri Məmməd İbrahim, Rıza Səfərəm Rəmsa Sadıqov idi bizim Qarabağ qazimiz,
ona qondarma ittihamlarına, Gəncə hadisələrinə görə cinayət işi qaldırmışlar, onu buraxdılar. Telman Şirəliyev və daha bir nəfər, o da Mehman Hüseynov idi, bildiyiniz kimi, o azadlığa çıxmasa da onun üzərindəki məhkumluğu götürdülər. Bunlara nail oldu və bir çox sahələrdə hakimiyyət islahatlar vəd edib. Bugün İlham Əliyev çıxış edib və o çıxışda Azərbaycan xalqını artıq 4 ildir giriftar qoyan bank kreditləri ilə bağlı anons edib. Özü belə bir söz deyib. Deyib ki, biz neçə vaxtı fikirləşirdik, artıq təklifləri hazırlayıblar, biz yaxınlarda bank kreditləri ilə bağlı qərar verəcəyik. Bunun anonsunu verib, eyni zamanda müxtəlif sosial müavinətlərlə bağlı, artımların olması ilə bağlı sərəncam verib. Bütün bunlar xoş hadisələrdir. Bütün bunlar İlham Əliyevin iradəsinə zidd olsa da, yəni o bunu təbii ki, könül xoşluğu ilə etmir, etsəydi bu vaxta qədər edərdi. Bank kreditlərinə görə nə qədər insanlar intihar edib, nə qədər ailələr dağılıb, nə qədər konfliktlər yaranıb, nə qədər insanlar bu bank kreditlərinə görə həbsə düşüb. Amma İlham Əliyevin yadına bu bank kreditləri nə zaman düşdü? Milli Şura növbəti mitingini elan etdi 2 marta və bəyan etdi ki, bizim bu dəfəki mitingimiz sırf bank kreditlərini ilə bağlı olacaq. Başqa təbii ki, tələblər də qüvvəsində qalır, siyasi məhbusların azad olması, offshore zonalara Azərbaycandan uğurlanıb çıxarılan pullarla bağlı. Eləcə də bu bank kreditlərinin həlli ilə bağlı Milli Şura ayın 19-undan sonraki mitingdə bəyan etdi. Bunu bizim efirimizdən Cəmil Həsənli də dedi. Daha sonra Əli bəyin də bu barədə dəfələrlə çıxışı oldu. İndi Azərbaycan hökuməti müxalifətin bu tələbini özü güya öz təşəbbüsü ilə yerinə yetirilmiş kimi bir təşəbbüslə çıxış edib. Bugün İlham Əliyev öz dedi. Kimin necə etməsindən asılı olmayaraq, biz əlbəttə ki, qəbul edirik ki, bu xalqın təkididir, bu xalqın tələbidir, bu müxalifətin gündəmə gətirdiyi mövzudur. Məhz buna görə də hakimiyyət bu müxalifətin bu tələbinin israrının və bu tələbin arxasında dayanan insanların gücün görüb bunu edir. İlham Əliyevin nə deməsindən asılı olmayaraq, eləcə də sosial o sfera ilə bağlı verilən sərəncamlar ki var, birinci qrup əlilləri, nə bilim, müxtəlif əmək kateqoriyasından təqayüdə çıxan insanların müavinətində müəyyən artımlar olub. Bunlar hamısı yaxşı hadisələrdir, bunlar hamısı mitingin bərəkətidir. Mən deyirəm ki, bayaq da dostlarıma dedim ki, müxalifətin artıq baş tutmayan, elan edilib keçirilməsinə imkan verməyən mitinglərə də nəticə verir. Rezultatın göstərir. İki miting ki var idi, onlara Azərbaycan hakimiyyəti razılıq vermədi keçirilməsinə. Artıq o mitinglərdə effekt verib, səmərə verir və bugün İlham Əliyevin etdiyi o çıxış, bank kreditlərinin bağlanması ilə, bağlanacağı ilə bağlı etdiyi anons, eləcə də bizim müxtəlif təbəqədən olan vətəndaşlarının müavinətlərində cüzü də olsa artım, bu onu göstərir ki, xalqın gücü bir olanda, sözü bir olanda, millətimiz meydanda olanda biz çox şeylərə nail ola bilirik. Amma indi burada bir yüngülvari mən tələ görürəm. Xalqı ofsunlama cəhdi görürəm. Ona görə bu yayımı edirəm və istərdim ki, sizin də fikirlərinizi bilim ki, sizdə hansı qənaət yaranıb? Siz doğrudan mı fikirləşirsiniz ki, artıq Azərbaycan hökumətinin başı daşdan daşa dəydi, Azərbaycan hökuməti ağıllandı, bu hökumətindən belə normal hökumət olacaq, rüşvət almayacaq, korrupsiya yol verməyəcək, vətəndaşları incitməyəcək və s. Siz öz fikirlərinizi efirimizə də zəng edib deyə bilərsiniz, şərhlərinizi yaza bilərsiniz. Amma cəzə verin, əvvəlcə mən öz fikrimi deyim. Əzizlər, Azərbaycan siyasətin dərindən və yaxından izləyənlər bilir və mənim dediklərimə heç bir şübhəsi olmayacaq ki, bu hakimiyyətin növbəti oyundur. Və İlham Əliyevin indi xalqın ayağına getməsi, xalqın xeyrinə olan çıxışlar etməsi, müəyyən vədlər verməsi, insanlarla birbaşa kontakta girməsi heç kimdə belə bir təəssürat yaratmasın ki, bu ilk hadisədir,
ilk belə hadisədir, bundan əvvəl olmayıb və artıq bunlar düzənib. Xeyr, mən sizin yadınıza İlham Əliyevin zəif olduğu çağlar salmaq istəyirəm. 2003 və 2005-ci illərə qədər. İlham Əliyev hakimiyyətə təzə gələndə çox zəif bir haldaydı. Dünya onun legitimliyin böyük ölçüdə şübhəyə altına salırdı. İlham Əliyevin obrazı həddən artıq pis idi. Dünya mətbuatında onun əyləncə düşkünü olması, siyasətdən uzaq olması barəsində silsilə yazılar gedirdi. 15-16 oktyabr 2003-cü ildə xalqa divan tutması barəsində çox böyük bir nifrət seli var idi insanlarımızda və İlham Əliyev özü də yerin bərkitməmişdir. Köhnə Heydər Əliyevdən qalan komanda ilə bilmirdi necə davranacaq. Ona görə ehtiyatlı tərpənirdi, çalışırdı ki, xalqın hüsn rəğbətini qazanmaq üçün müəyyən işlər görsün. O işlər nə idi, mən yada salım. Gənclərin ola bilər yadında deyil, amma o dövrün qəzetlərini oxumaqla və aspara internetdə olan materialları izləməklə mənim dediklərimi gənclər də öyrənə bilər. O zaman İlham Əliyev başlamışdı rayonlara gedib insanlarla birbaşa görüşməyə. Mənim yadımdadır, təxminən 2004-ün qışı ili səhvləmirəm, İlham təzə gəlmişdi hakimiyyətə, Lənkəranda bir bina qəza vəziyyətinə düşmüşdü. İlham Əliyev gecə ilə ora getmişdi və işgüzar paltarda deyildi, yəni kostümda, qalustukda deyildi, idman stilində getmişdi və onu o zaman xeylaq reklam etdilər ki, bax, prezident xalqla təmasdadır, gör, gecənin bir çağında oyanıb, eşidib ki, belə problem var, gedib insanlarla kostümsüz, filansız təmasa girib. Və o dövrdə belə bir İlham Əliyev də ritorikadan çıxış edirdi ki, insanların problemi var, bunları eşitmək lazımdır. Və insanlara dönə-dönə xitab edirdi ki, kimin şikayəti var, birbaşa mənim özümə versin. Birbaşa mənim özümə versin və rayonlarda elə bir vəziyyət yarandı ki, İlham Əliyev hara gedirdisə, onu əlində çuluqlarla məktub, şikayət məktubu tutmuş insanlar müşahidə edirdi. Və belə bir mənzərə təbii ki, hökuməti də pis vəziyyətə qoyurdu. Yəni, açıq-aşkar belə təəssürat yaranırdı ki, insanların hamısı bu hakimiyyətdən şikayətlidir, hamısı dərdlidir və insanlar öz yerlərində problemləri həll edə bilmirlər. Bu problemlərlə birbaşa prezident özü məşğul olmalıdır. Bu da absurddur. Yəni, prezident hər məsələ ilə, hər problemlə məşğul olmamalıdır. Bundan ötürü dövlət orqanları var və onlara pul verilir, maaş verilir, səlahiyyət verilib ki, xalqın müxtəlif həyatın müxtəlif sahələri ilə bağlı problemlərini həll eləsin. İcra hakimiyyəti var, polisi, prokurorluğu, bələdiyyəsi və s. Amma İlham Əliyevin o bəyan elədiyi ki, hamı şikayətini mənə versin, özü özün təliyə saldı bu sözdən. Çünki dediyim kimi, şikayətçilər seyli onu hər yerdə müşahidə edirdi. Və hətta vəziyyət belə gəlmişdi ki, tutaq ki, İlham Əliyev şimal bölgəsinə səyahət edirdi. Orada məsələn, Beyləqandan, Azərbaycandan, Nimşlidən adamlar orada gedib ona şikayətin verirdi və məktubu verəndə də deyirdi, mən Nimşlidənəm, nə bilim, Beyləqandanam, Biləsuvardanam. Avtomatik sual yaranırdı ki, bu Beyləqanlı niyə görə gedib tutaq ki, Qusarda, Qubada İlham Əliyevə məktub vermədi. Bu poşt var, poştla yolla çıxsın, geçsin. Belə bir absurd vəziyyət yarandı və onunla da İlham Əliyev o xalqla təmasını da kəsdi. Amma təkcə ona görə o vəziyyətin yaranmağına görə kəsmədi. İlham Əliyev ayaqların möhkəmlədəndən sonra, hakimiyyətin kürsüsün möhkəmlədəndən sonra və bu fəaliyyət göstərən müxalifətin qərərgahların dağıtdıqdan sonra, fəal üzvlərin həbs edib, bəzilərin sındırdıqdan sonra, ölkədə azad sözü deyən mətbuat usturduqdan sonra xalqdan da öz döndərdi. Xalqdan da tamamilə öz döndərdi. Rayonlara səfərində ancaq görürdünüz ki, o Bakıdan apardığı insanlarla görüşürdü və yaxud da həmin rayonda, həmin yerdə olan bürokratik aparatın işçiləri ilə görüşürdü. Əziz izləyicilər, bizim WhatsApp-ımız aktivdir. Siz aşağıda gördüyünüz WhatsApp nömrəsinə zəng edib fikrinizi konkret şəkildə deyin. İlham Əliyevin indi apardığı işlər, verdiyi bəyanatlar onun və onun təmsil etdiyi hakimiyyətin islah olunduğunu göstərir, yoxsa xalqın növbəti period üçün başını alladılar, xalqı yenidən istismara məruz qoymaqdan ötürü, yenidən bir hili ilə başını alladılar. Bu barədə fikirləriniz varsa, zəng edib fikirlərinizi bizim WhatsApp nömrəmizə deyə bilərsiniz. İkinci bir məqama yada salmaq istəyirəm.
Bəziləri belə fikirdədir ki, siyasi məhbuslar azad olacaq və o olmalıdır da və siyasi məhbusları azad etməklə də hakimiyyət bir islahata getdiyini göstərəcək. Mən məlumat verim ki, bizdə olan informasiyaya görə doğrudan da həm beynəlxalq ictimaiyyətin təpkisi nəticəsində, həm bu insanlarımızın meydanlara çıxıb sözün deməsi, siyasi məhbuslara azadlıq tələb etməsi barədə fikirlər səsləndirdikdən sonra, müxalifətin bu mövzu üzərində israrından sonra hakimiyyət mart ayında müəyyən bir əhsərəncamı verəcək. Bilmirəm indi ora kim düşəcək, kim düşməyəcək. Çox güman ki, yenə də yarımçıq bir əf fərmanı olacaq. Mən bu hakimiyyətdə o cürəti, o ərdəmliyi görmürəm ki, siyasi məhbusların hamısını azadlığa buraxsınlar. Amma hətta siyasi məhbusların hamısının azadlığa buraxılacağı ölkədə vəziyyətin dəyişməsi demək olmayacaq çox təəssüf ki. Niyəsin? Mən indi dinləyicimizi eşidəndən sonra izah etməyə çalışacağım. Alo? Axşamınız xeyir olsun, zəhmət olmasa uca səslə buyurun, efirdəsiniz. Nadir bəy, bu İlham Əliyevin heç bir işlər davranma fikri yoxdur. Bu mənim öz fikrimi deyirəm şəxsən. Təbii. Onun fikri, onun fikri bunun da, onun bir yerdə ki, xalqın intiqamından da öz hakimiyyətini uzatmaqdan ötürür. O belə istatları gedir. Mən belə fikirəcəm, bu ildə ən aşağısı bir 10 milyard dollar oğruyur. Elə fikirləşir ki, olmasın 10 milyard, hatta bu 5 milyard olsun. Heç olmasa 5 milyard olsa, keçən o yerində qala bilir. Bu mənim fikrimdir. Bəs sizcə nəyə görə İlham Əliyev indi bu addımları atmağa qərar gəldi? Çünki özü deyir ki, güya biz bunu çoxdan fikirləşirdik. Bu bax, bu dövdə Milli Şura soruşuram ki, niyə görə sizcə İlham Əliyev indi, məsələn, dedi ki, kreditlərin bağlanması ilə bağlı biz fikirləşirik, şəhid ailələri ilə bağlı müəyyən addımlar atdı və deyir ki, bunun mitinglərlə, müxalifətlə əlaqəsi yoxdur. Bunu onun təbliğatçıları bu formada təqdim edir. Siz bu fikirlə razısınız yoxsa yox? Əlbəttə ki, xeyr, o gelib uşaqlara danışıblar, Nağıl kimi uşaqlara danışıblar. Elə bir şey yoxdur. Çünki o xalqın 19 yanvar mitingindən sonra elə bir qorxuya düşdü ki, çünki axırıncı 15 ildə o elə bir izdihamın miting görməmişdi. Bəli. Niyə görə onlar 23 yıllarda, 23 yıllarda icazə vermədi. Əlbəttə ki, gördü ki, müxalifət, xalq cəbhəsi, Milli Şura, diyəşirdik mitinglərə. O da mən də fikirləşəm, bu da fikirləşir ki, heç olmazsa qoy bəzi islahatları xırdə islahat adı ilə kəndirəşəm, islahat gələrəm mən buna. Bəzi xırdə şeyləri edeyim ki, cəmaat ki, heç olmazsa cəmaatın biraz qədəb yapsın. Təşəkkür edirəm. Təşəkkür edirəm, minnətdarım. Əziz dostlar, mən bu əflə bağlı bir məsələni demək istəyirəm. Deməli, İlham Əliyev hakimiyyətdə təzə gələndə Azərbaycan həbsxanaları əlbəttə ki, siyasi məhbuslarla aşıb-daşıbdır. Elə özü hakimiyyətə gələndə təxminən gəldiyi gün 15-16 oktyabrda 800 nəfər insan həbs etmişdi. Onların biri də mən idim, Bəndəniz idi. Amma onların təxminən 125-i məhkəmə önünə çıxarıldı. Qalanları müxtəlif cəzalarla azad oldu. Amma həmin dövrdə Azərbaycanda çox populyar insanlar zindanda idi. İskəndər Həmidov, Rəhim Qaziyev, Sürət Hüseynov və başqaları, bir çox anoncular. İlham Əliyev onları əhvə saldı. Və cəmiyyətə belə bir fikir ötüldü ki, bax, barış yaradılar. Artıq o köhnə müxalifətlə düşmənçilik, ehtiraz edən insanlara, azad söz deyən insanlara qarşı kin, küburət, düşmənçilik geridə qalıb. Amma biz nəyə gördük? Onu gördük ki, İlham Əliyev yerin bərkidəndən sonra, neft gəlirləri əlinə keçəndən sonra,
müxalif mətbuatı, müxalif partiyaları sıradan çıxardandan sonra, xalqı siyasətdən uzaqlaşdırandan sonra atasının etdiklərindən də betər etdi. Siyasi məhbuslarla Azərbaycan həbsxanaları aşdı-daşdı. Yenə insanları fikir azadlığına görə yenə təqib etməyə, işdən çıxartmağa, ölkədən didərgin salmağa başladılar və s. Yəni, bütün bunların hamısı biz yaşamışıq. O məşhur lətifədə deyildiyi kimi, bu filmə biz bir dəfə baxmışıq və axırın nə ilə bitir, onu da bildik. Ona görə mən bu efirdən, efirin yaratdığı imkandan istifadə edərək insanlarımıza demək istəyirəm ki, nə qədər bizim insanlarımız meydanda olub, müxalifətə dəstək verməyəcəksə, özü müxalif olmayacaqsa, bu müxalif partiyaların sıralarına qoşun, hökumətdən tələblərin etməyəcəksə, İlham Əliyev bu islahatları çox qısa zamanda unudacaq, əslində heç bunlara islahat da demək çətindir, vədləri, bu epizodik etdiyi addımları da unudacaq və bizə indi lütf kimi etdiyi o yaxşılıqları dəfələrin dəfə-dəfə geri almağa çalışacaq. Amma bu olmaya da bilər, bu o halda olmaya bilər ki, Azərbaycan müxalifəti də, Azərbaycan xalqı da, bu etirafçı insanlar da meydanlarda olsun, siyasətdə olsun, siyasi diskusiyalarda iştirak etsin, fəallıq etsin, haqq sözün desin, tələbkar olsun. Bizim el misal var, deyir ki, ağlamayan uşağa təpə yoxdur. İndi bizim ağlama dövrümüz keçib, ağlamağa ehtiyacı yoxdur. Bunlar ağlayan insana heç rəhm eləmir. Tələbkar olmaq lazımdır, haqqımızı müdafiə etmək lazımdır. Meydanlarda olmaq lazımdır və bu müxalifəti hakimiyyətlə mübarizədə tək buraxmaq olmaz. Əziz dostlar, əziz izləyicilər, siz bugünkü müxalifət liderlərinin hakimiyyətə bəlkə də gəlməyin istəmirsiniz. Buna görə heç kimi mənlə qınamaq fikrim deyə nə ittiham eləmək. Amma siz müxalifətdən çox öz maraqlarınızı fikirləşirsinizsə, öz həyatınızın yaxşı olmasını istəyirsinizsə, müxalifətin güclü olmasında maraqlı olmaz. Çünki bax bu yanlardan bəri yaşadığımız hadisələr, proseslər də göstərir ki, biz meydanda olacaqsa, xalq meydanda olacaqsa, sözünü deyəcəksə, israrlı olacaqsa, hakimiyyət istəməsə belə onunla hesablaşacaq. Yoxsa hakimiyyət öz xoşuna, Azərbaycan xalqına heç bir güzəşdə etməyə, heç bir mərhəməti göstərmək niyyətində deyil. Göstərsəydilər, bunların içlərində belə bir hiss olsaydı, bu vaxta qədər edərdilər. Son 10 ildə Azərbaycana təkcə neftdən 150 milyard pul gəlir. O pulları siz həyatınızda hansı formada hiss edəyibsiniz? Bunların əlində o qədər pul olanda belə görməmişliklərindən qalmayırlar. Rüşvətlə, korrupsiya ilə, müxtəlif yollarla, dələduzluqlarla bizim insanlarımızı istismar etməklə məşğul olurlar. Onların əllərində olan vəsaitləri ələ keçirtməklə məşğul olurlar və bizdən uğurladığı pulları bütün dünyaya sərf edirlər. Azərbaycanlılardan başqa hər kəsə bunu sərf ediblər. Odur ki, mən 2 mart mitingində sizin fəal olmağınızı istərdim. Çox istərdim ki, 2 mart mitinginə hər kəs öz töhfəsini versin, təbliğatçı, təşviqatçı olsun. Və məlumunuz olsun ki, mitingin təşkilatçısı olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının təşkilatçılarını, fəallarını, hakimiyyət bir bu son 2-3 gündə yenə də həbs etməklə məşğuldur. Onlara inzibati formada həbslər verir. Amma cəbhəçilər belə şeydən qorxmur, çəkinmir, biləsiz. Bu günlərdə elə həbsdən çıxan cəbhəçilərdə əvvəlkindən daha coşqulu şəkildə mübarizədə olacaqların deyib. Amma siz onların yerini boş qoymayın. Onların əvəzindən təşkilatçı olun, öz dostlarınızı, bu prosesə maraqlı göstərən insanları mitingə səsləyin və bu həbslər göstərir ki, artıq ayın 2-sində, martın 2-sində Azərbaycan hakimiyyətinin mitinglərə icazə verməkdən başqa çarəsi qalmıyor. Buna görə fəallıq lazımdır. Bu fəallıq həm virtual məkanda, həm real məkanda olmalıdır və mən buna sizin hər birinizi səsləyirəm. Azərbaycanda xalqın iradəsinə söykənən hakimiyyət formalaşmalıdır. O da azad seçkidən keçir. Biz ona nail olmalıyıq ki, İlham Əliyev doğrudan da islahat pərəstisə, islahatlara getmək istəyirsə, dərhal ölkənin seçki qanununda dəyişiklik olsun, normal qanunlar qəbul olunsun seçkinin keçirilməsi ilə bağlı və növbəti seçki keçirsinlər. Doğrudan da bunlar xalqa güvənirlərsə,
xalqın məhəbbətin qazandıqlarını düşünürlərsə, azad, ədalətli, rəqabət şəraitində seçki keçsinlər, görək xalqımız İlham Əliyevə səs verəcək, yoxsa digərinə. İlham Əliyev artıq 15 ildən artıqdır ki, ölkəyə rəhbərlik eləyir, onun çoxdan müddəti bitib. Amma yenə də özün yoxlamaq istəyirsə, azad seçki ilə, xalqın iradəsinə söykənən seçki keçirməklə özün sınaya bilər. Xalqın iradəsinə söykənməyən hakimiyyətdən hansısa islahatı, hansısa mərhəməti ummaq əbəsdir, özümüzü allatmaqdır. Növbəti daha uzun perioda daha da zəlalətə özümüzü məhkum etməkdir. Mənim demək istədiklərim bu qədər. Sağ olun, sağlıqla qalın. Növbət proqramda görüşənə qədər. Və indi sizə bir anons verim ki, bu dəqiqələrdə AXÇP sədri Əli Kərimli Sevinc Oxusman qızı ilə müsahibədədir. Mənə indicə məlumat verdilər. İstəsəniz, maraqlıdırsa keçib onu da izləyə bilərsiniz. Sağ olun, əvvəlin.